Ukrayna əsassız yerə Dağıstanda baş verən talan hadisələrində iştirakçı ittiham olunur. Amerikan səsinin Faktlar Nədir verilişinin bu dəfəki buraxılışı məhz bu haqdadır. İsrail-Həmas müharibəsinin şiddətlənməsindən bəri Rusiya hökuməti anti-İsrail təbliğat bəhanəsi ilə antisemitizmi gücləndirib. Prezident Vladimir Putin İsrailin Qəzzada həyata keçirdiyi əməliyyatları qınayıb və bildirib ki, o, baş verənləri yumruqlarını sıxmış və gözləri yaşlı izləyir. Bununla belə yüksək səviyyəli hökumət rəsmiləri oktyabrın son günlərində Şimali Qafqazda baş verən anti-İsrail etirazlarının arxasında Ukraynanın olduğunu iddia edirlər. Hələ oktyabrın 29-unda pogrom adlandırılan çox böyük bir qırğın baş vermiş və yüzlərlə ixtişaşçı Dağıstanın Mahaskala hava limanını zəbt etmişdi. Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü Maria Zaxarova bu hadisələrdə Ukraynanı günahlandıraraq qeyd edib. Daha bir dağıdıcı hərəkətin həyata keçirilməsində birbaşa və müstəsna rol öz növbəsində orada məskunlaşmış bədnam rusofobların əli ilə hərəkət edən cinayətkar Kiyev rejiminə həvalə edildi. Rusiyanın Ukraynaya qarşı bu əsassız iddiaları yanlışdır. İndi isə gəlin görək, faktlar nə deyir? Müharibə Araşdırmalar İnstitutunun məlumatına görə qırğınları qızışdıran rus dilli Telegram kanalı olan Səhər Dağıstan olub. Ukraynada yaşayan Rusiyalı müxalifətçi İlya Panomarev həmin Telegram kanalını Rusiyada hərbi çağırışla mübarizə aparmaq üçün yaradıb. Lakin Panomarev bildirib ki, o 2022-ci ilin noyabrında kanalın mülkiyyətini Türkiyədə yaşayan Dağıstanlı Əkbər Ağalarova keçirib və o zamandan bəri də kanala nəzarət etmir. Bununla belə BBC xəbər verir ki, Panomarev 2023-cü ilin avqustunda və sentyabr aylarında Səhər Dağıstanı bizim kanaldandırıb. İstənilən halda Səhər Dağıstan kanalını Ukrayna hakimiyyəti idarə etmir və Panomarevin özü də Ukraynada heç bir dövlət vəzifəsində yer tutmur. Pogrom sözü isə şiddətli antisemitizmin tarixi kökləri olan Rusiyada yaranıb. Bununla da Faktlar Nədir verilişinin bu dəfəki buraxılışı sona çatdı. Növbəti buraxılışında görüşmək ümidi ilə. Hələlik.